Çox çətin dolanırıq. İş yeri yoxdur. Sosiala müraciət elədik. Amma gəlib yoxlayıb bir bəhanə ilə imtina verirlər. Kanalımıza müraciət edən Quba rayonu Gəray kənd sakini Fəxrəddin Əzizov bildirir ki, 3 ay öncə ünvanlı sosial yardım üçün müraciət edib. Lakin yoxlanışdan sonra ona imtina mesajı göndərilib. O, əlavə edir ki, ailəsi 8 nəfərdən ibarətdir və tək oğlu çalışır. Şikayətçi qeyd edir ki, oğlunun aldığı məvacib xəstə olduğu üçün onun dərmanlarına gedir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. 3 ay bundan qabaq sosial yardım almaq üçün müraciət eləmişəm. 8 nəfər ailə tərkibim var. 3 oğlum əsgərlik çəkib, vətənə xidmət edib. Biz də istəyirik ki, dolanışığımızı biraz yaxşılaşdıraq. Çox çətin dolanırıq, iş yeri yoxdur. Sosiala müraciət elədik, amma gəlib yoxlayıb bir bəhanə ilə imtina verirlər. Prezidentimiz bizim üçün, kasıb təbəqə üçün ayıran bu hesabı bizə verməkdən imtina eləyirlər. İndi müraciət eləyirik lazımı yerlərə, baxan yoxdur. Məktublar da yazıram, neynirəm, bu da çəkiliş vasitəsi ilə də müraciət edirəm, xahiş edirəm, bizi nəzərə alasınız. Biz dolanışımız çox çətindir bir sözlə. Həddindən artıq çətindir. Böyük oğlum 6 aydır Bakıda işləyir, kartla maaş alır. Onu da mənə göndərir, xəstə damam. Ürəyim xəstədir. Ürəyimin şah damarında problemlər var. İynələ dərmanla yaşayıram. Heç cür çatdıra bilmirəm iynə dərmanın pulun. Qolum da oradan alan pulu mənə göndərir. Ancaq oradakı onun həm yatacağın, həm də yiyəcəyini də verirlər. 300 manat da maaş verirlər ona. Onu da alır mənə göndərir. Hərdən bir pul çatmayanda hansısa bir dostu ona kartına yükləyən pulu da o çıxardır mənə göndərir. Onu da göstərirlər ki, güya gəlirdi. O gəlir sayılır bəyəm. Mən başa düşə bilmirəm bu haqq hesabları. Xahiş edirəm. Bizim bu şikayətimizə baxasınız. Qeyd edək ki, kanal 13 olaraq Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili ilə əlaqə saxladıq. Rəşad Mehdili bildirdi ki, Əzizov Fəxrəddin İspatoğlunun ünvanlı dövlət sosial yardımla bağlı müraciətinə əsasən onların ailələrinin maddi məişət şəraitinin müayinələri həyata keçirilib. Fəxrəddin Əzizov ərizə bəyannamədə oğlu Zakir Əzizovun bu ailə ilə bir yaşadığını qeyd etsə də, fakt öz təsdiqini tapmayıb. Əzizovun Bakıda yaşadığı və orada işlədiyi müəyyən olub. Bu səbəbdən də Fəxrəddin Əzizovun ailəsinə ünvanlı sosial yardım təyin olunmasından imtina qərarı verilib. Bundan sonra ünvanlı sosial yardımla bağlı 19 iyul 2022-ci il tarixdə yenidən elektron qaydadan müraciət edilib. Müraciətə qanunvericilikdə nəzərdə tutulan müddətdə, yəni 15 iş günü müddətinə baxılaraq qərar veriləcək. Qərar barədə onların ərizə bəyannamələrində qeyd etdikləri telefon nömrələrinə məlumat göndəriləcək deyə Rəşad Mehdili vurğulayıb.